Salam, xoş gördük əzizləyicilərim. Bu günlərim yay kolleksiyaları içində ən çox üstünlük verilən kətanlardır ki, bax belə hər növdə var. Bax bu rənglərə daha çox. Həmçinin rənglər içində bu rəngin də özəl görünüşü var. Çox estetik görünür. Bu geyimlər yayın ən gözəl kətan, yumşaq materialda olan köynəkləridir. Rəngləri hər cür mövcuddur, hər rəngdə var. Bax belə gözəl köynəklərdir. Bax bu köynəkləri yayın ən çox satılan mallar siyahısındadır ki, dükanımız olaraq ən çox satdığımız geyimlər içərisindədir bax bu geyimlər. Sizləri də bax belə zövqlü geyinmək üçün bax bu malları təqdim edirəm. Və bu geyimlərimizi şalvar olaraq bax belə gözəl görünüşdür. Bax belə gözəl görünüşdür. Bax belə bir rəngli şalvarla da geyinmək özəl olardı şəxsən. Həmin bu model həm ağ ilə daha yaxşı kombin kimi ola bilər. Sizləri də zövqlü geyinməyə çağırıram. Bərdə rayon Alismen kişi geyimləri bu geyimləri təqdim edir sizlər üçün. İzləmədə qalın.